Badə qəsəbəsində yeni yerüstü piyada keçidi istifadəyə verilib. Paytaxtın əsas avtomagistralından olan Azadlıq prospektinin Rəsulzadə qəsəbəsindən keçən hissəsində yeni yerüstü piyada keçidi istifadəyə verilib. Bu avtomobillərin intensiv hərəkət etdiyi yolda piyadaların daha rahat və təhlükəsiz hərəkətinə imkan verəcək. Piyada keçidinin olması avtonəqliyyat vasitələrinin yolda maneəsiz hərəkətini də təmin edəcək ki, bu da ərazidə vaxtaşırı müşahidə edilən tıxac probleminin həlli baxımından əhəmiyyətlidir. Piyada keçidinin ümumi uzunluğu 82 metr, aşırım hissəsinin uzunluğu 35 metrdir. Piyada keçidinin içərisinin eni 3,4 metr, hündürlüyü isə 3 metrdir. Burada vətəndaşların rahat istifadəsi üçün piyada keçidindən 4 eskalator quraşdırılıb. Bundan əlavə piyada keçidində piyada keçid təhlükəsizlik kameraları təchiz olunub və mühafizəçi otağı da burada qurulub. Təxminən 9 ay inşa edilən yerüstü keçidin istifadəyə verilməsi təbii ki, ərazidə yaşayan sakinlərin ürəyincədir. Cəmaatın rahatlığı üçün təhlükəsiz hərəkət qaydasıdır. Əvvəllər cəmaat narahat olardı, gediş-gəliş maşınların arasında olardı. O da bəzən bədbəxt hadisələrə yol verərdi. İndi isə çox yaxşı, çox sakit, təhlükəsiz. Qəsəbə sakinlərinin belə irahat keçməsi üçün, ondan sonra... Ətrafda bu qəsəbədə böyük məktəb, xəstəxana və invalid, çox gözəl. Dəfələrlə qeyd edirəm ki, burada qəza hadisələri baş vermişdir. Ona görə bu yolun çəkilməsi çox böyük əhəmiyyətə malik idi. Qeyd edək ki, hazırda Azər Yol Servis Aşıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri paytaxtın müxtəlif küçə və prospektlərində yeraltı, eləcə də yerüstü piyada keçidlərinin inşası ilə bağlı təhlillər aparır. Araşdırmalardan sonra daha çox ehtiyac duyulan yerlərdə bu cür keçidlərin inşasına başlanılacaq. Mayıs Ağayev, Fərman Salahov, Carçın. Məktəblərin yeni dərs ilinə yorğun qədəm qoymaması üçün tətilin səmərəli keçirilməsi olduqca vacibdir.